Odamlar əvəz olmazlar. Nə özləri, nə qorxuları, nə də təhlükləri. Mən dostun zəndəgi tu midunam. Aydin, xoğar, tüm, bax. Bu da anası Rəhmət üçün dəvidir. Böyük anan da dəvidir. Vallah qardaş da dəvidir. Bana neyləm, qaz! Kime deyəsən bir zaman buracan çiməkdir? Sadəm, dur! Sadəm! Tamam, imodat fikrim kəram. Çirir var, bebek.